Hər vaxtınız xeyir. El Gücü Xəbər TV-nin izləyiciləri. 44 günlük vətən müharibəsində düşmənə sarsıdıcı zərbələr vurulub. Şəhidlərimizin qisası alınıb. Qanları yerdə qalmayıb. Onların qanları ilə yazdıqları tarix heç vaxt unudulmayacaq. Bugün şəhidlərimizin ailələrinin və müharibə əlillərinin hər tərəfli qayğı ilə əhatə olunması üçün dövlətimiz davamlı sərəncamlar verir, tədbirlər həyata keçirir. Zaqatala şəhər şəhidi Xudavertiyev Mahmud Əhmədoğlu 2001-ci ildə anadan olub. Müddətli hərbiçi olub. İkinci vətən müharibəsi döyüşlərində cəsarətlə vuruşub. 14-ü oktyabr 2020-ci il tarixdə Suqovuşan uğrunda gedən döyüşdə erməni gülləsinə tuş gələrək şəhidlik zirvəsinə yüksəlib. 18-i oktyabrda dəfn edilib. Vəfatından sonra vətən uğrunda və Suqovuşanın azad olunmasına görə medalları ilə təltif edilib. Allah bütün şəhidlərimizə rəhmət etsin. Məkanları cənnət olsun. Hər vaxtınız xeyir olsun. Bugün biz Zaqatala şəhər şəhidi Xudavərdiyev Mahmud Əhmədoğlunun əziz xatirəsini yad etmək üçün şəhidimizin ailəsinin ziyarətindəyik. Allah bütün şəhidlərimizə rəhmət eləsin, məkanları cənnət olsun. Bildiyimiz kimi bugün bütün ölkə rəhbərimizin Ali Baş Komandanımız Cənab İlham Əliyevin və 1-ci Vice-Prezidentimiz Mehriban xanım Əliyevanın bütün diqqət qayğılar şəhid ailələrinə, qazilərimizə yönəlsin missiyasını hamımız əldə rəhbər tutaraq. Şəhid evlərinə yollanırıq. Biz də El Gücü Beynəlxalq Humanitar Assosiasiya olaraq bu missiyanın davamçısı olaraq bugün şəhidlərimizi yoxlayır, onlara dəstək olur. Onların dərdləri ilə maraqlanır. Öz gücümüz çatan tərzdə nə lazımdır köməklik eləmək lazımdırsa köməklik göstərməyə hazırıq.
Bildiyimiz kimi 30 illik həsrət 44 günlük müharibədə başa çatdı. Ölkəmiz müharibədə qələbə çaldı. Düşmənlərimizə ağır zərbələr endirildi. Xalqımızda birlik nümayiş olundu. Və Ali Başkomandanımızın uzaq görən siyasəti və müzəffər ordumuzun cəsarəti, cürəti, qəhrəmanlığı ilə torpaqlarımız işğaldan azad edildi. Ərazi bütövlüyümüz bərpa olundu. Buna görə mən bütün şəhid ailələrinin, şəhidlərimizin ruhu qarşısında, ailələrinin qarşısında, qazilərimiz qarşısında baş əyirəm və bu bizim hər birimizin vicdan borcumuzdur ki, heç bir vaxt o şəhidlərimizi unutmayaq və onların ailələrinə dəstək olaq, qazilərimizə dəstək olaq. Allah şəhidlərimizə rəhmət etsin, qazilərimizin Allah şəfasını versin. Bu danılmaz faktdır, danılmaz faktdır ki, müharibə olan yerdə şəhidlərimiz olacaq. O 44 günlük müharibədə biz də valideynlər kimi deyərəm, o biraz artıq olar. Ancaq biz də hər birimiz o 44 günlük müharibədə həm ağladıq, həm sevindik. Ağladıq ona görə ki, şəhidlərimiz oldu, sevindik ona görə ki, bayraqlarımız işğaldan azad olan torpaqlarımızda dalğalandı. Bugün bizim başımız uca, alnımız açıq. O şəhidlərimizin qanı canı bahasında onlar fəda oldular və bizi qəhrəman xalq kimi bütün dünyaya tanıtdılar. Biz deyirik ki, Qarabağ Azərbaycandır və biz öz şəhidlərimizlə qürur duyuruq, fəxr edirik, qazilərimizlə qürur duyuruq, fəxr edirik və sizə şəhid ailələri, sizlərə minnətdarlığımızı bildiririk ki, belə vətənpərvər oğullar böyütdünüz. Onlar öz vətənpərvərliyi ilə getdi torpaqlarımızın geri qaytarılmasında qəhrəmancasına döyüşdülər və bugün bizə bu sevinçli günləri yaşatdılar. Allah səbrinizi versin və sizlərin qarşısında baş əyirəm. Allah şəhidlərimizin hamısına rəhmət eləsin, ruhları şad olsun, məkanları cənnət olsun. Mən xahiş eləyərdim şəhid atası, siz də öz evladınızın o keçməkeşli həyat yollarından bir iki kəlmə özrə sözlərinizi deyəsiniz. Mən Xudayverdiyev Əhməd Mahmudun bir valideyni kimi bütün şəhidlərimizə Allah rəhmət eləsin deyirəm. Bugünkü gündə də qürur duyuram. Vətənimizin belə qəşəng, gözəl, mərd olunanlar olub. 44 gün ərzində vətən uğrunda canlarından keçiblər. Bütün valideynlərinə, şəhid valideynlərinə bütün səbir deyirəm. Prezidentimiz İlham Əliyevə böyük təşəkkür edirəm. Ona görə ki, bizə böyük bir qayğı göstərirlər, bizi unutmurlar. Mehriban xanım başda olmaqla onunla bərabər. Bütün şəhidlərimizə Allah rəhmət eləsin deyirəm. Mən ayrı bir belə bir Allah səbrinizi versin. Allah səbrlərini versin. Hə bir vətən sağ olsun. Vətən sağ olsun. Mən şəhid Mahmudun anasıyam. Mahmud elə bir uşaq idi ki, çox qoçaq. Mənim 4 oğlum, 1 qızım var. Hər evladın özünün yeri, özünə münasib özünün yeri var. Mahmudun ayrı, çox həblə mehriban, ağıllı, gözəl bir yeri var idi. Mahmud çox qoçaq idi. Mahmud evdən biz valideynləri necə şad edirdisa da, biz valideynlərin sözünə necə baxardısa da, həmişə vətənbər olubdu, həmişə qoçaq olubdu, böyüklərə yol göstərən, yer verən olubdu. Hər buyuran, kimsə buyursa, hər öhdəsinə verilən işin həmişə öhdəsindən yeri yerində gəlibdi, həmişə Mahmud. Bizim üçün çox əziz idi, çox mehriban, çox ağıllı idi Mahmud. Mahmudun varlığı bizi həmişə sevindirirdi, şad edirdi. Bugünkü gün Mahmudun yoxluğuna heç barışa bilmirik, heç. Mahmud çox əziz uşaq idi, qoçaq idi Mahmud. Mahmudun deyib çatdıra bilmərik biz, o qədər onun qoçaqlığı, o qədər onun
varlığı çok güzel idi. Mahmud'un şehit oldu. Bütün şehitlere Allah rahmet eylesin. İçinde bizim evladımıza da veterinber gazilerimize Allah can sağlığı versin. Gazilerimize Allah şefasını versin. Bütün bizim kimi şehit analarına, şehit validenlerine de Allah sabır versin. Bizi kaygısına alıp bizimle maraqlanan bütün prezidentimiz Mehriban Aliyev, bütün icra başçılarımız, bütün bizim kayğımıza kalanlardan da Allah razı olsun, sağ olsunlar, bizim de kayğımıza kalırlar. Mən oğlum Mahmud'la fəxr edirəm. Fəxr edirəm ki, mənim oğlum şəhid olubdur vətən uğrunda. Vətənpərvər olduğuna görə, qoçaq olduğuna görə fəxr edirik biz oğlumuzla ki, Mahmud kimi bizim mənim evladım var, evladım var, evladım olubdur. Allah bütün şəhidlərə rəhmət eləsin. Sağ ol, sağ ol. Mən fəxr edirəm Mahmud kimi qardaşım olubdur. Vətən uğrunda vətənpərvər olubdur. Vətən uğrunda şəhid olubdur. Mən fəxr edirəm elə qardaşım var. Həmişə bir yerdə olmuşuq biz. Bir yerdə böyüyüb, bir yerə boya başa çatmışıq. Məni böyüdən o olubdur. Həmişə yanımda olubdur o mənim. Allah rəhmət eləsin. Şəhid oldu, başımızı ucaqdı qardaşım. Başımı yüksəyə qaldırdı mənim. Onun qabanda borcum idi. Borcum, onun qabanda borcum var mənim. Hamımız borcluyuq ona. Bütün şəhidlərə Allah rəhmət eləsin. Bütün ölənlərə rəhmət. Qazılarımıza Allah şəfa versin.